18 yaşadək yeniyetmə judoçularının şəxsi və qarışıq komandalar arasında Azərbaycan birinciliyinə start verildi. Yarış Azərbaycan Judo Federasiyası, həmçinin Gənclər və İdman Nazirliyinin birgə təşkilatçılığı ilə keçirilir. Birincilikdə Bakı, Sumqayıt və müxtəlif regionların 49 klubunun üzvü iştirak edir. Baş mükafat toğlumda cəmiyyət və idman təşkilatlarından 504-ü oğlan, 114-ü qız olmaqla ümilikdə 618 judoçu mübarizə aparır. Yarışın keçirilməsində əsas məqsəd odur ki, klublarda təlim-məşq proseslərinin inkişaf etdirilməsi, idman cəmiyyətləri arasında əlaqələrin təkmilləşdirilməsi və eyni zamanda Azərbaycan yığması üçün yığmana seçim xarakteri daşıyır. Burada mükafatçılar Azərbaycan millisinə seçiləcəklər. Kədidəki birinciliyin ilk 3 günündə fərdi yarışlarda qaliblər müəyyənləşəcək. Turnirdə qızlar və oğlanlar 9 şəkildə güclərini sınayırlar. Son gündə isə qarışıq komandalar arasında çempionun adına aydınlıq gələcək.